Salamlayıram hər kəsi bir daha və növbəti dərsimizdə uğurlar arzulayıram. Artıq bildiyiniz kimi forum.ora.az saytında burada kompüter və mobil dünya başlığı altında bir maraqlı mövzu açılıb, probleminiz varmı deyərək, yəni bu probleminiz varsa siz burada bizə yaza bilərsiniz. İstənilən növ sualla bağlı kompüterə aid və kompüter proqramlarına aid biz bunları video şəklində hazırlayıq, sizə yardımcı olmağa çalışacağıq və bizə artıq yeni bir sualla müraciət ediblər. Microsoft Excel-də siyahı şəklində cədvəl tərtib etdikdə başlığın bütün səhifələrində scroll down etdikcə, yəni aşağı indirdikcə səhifəni, həmin başlığın görünməsi üçün nə etmək lazım olduğunu desəniz şad olardım. Maraqlı bir sualdır. Bundan ötürü Excel proqramına keçid alırıq. Burada əvvəlcə məsəl, kiçik bir cədvəl yaratmağa cəhd edək. Məsəl üçün deyək, sıra adlar, daha doğrusu ad, soyad, ünvan, nömrə və əlavə bir xanada qeyd başlığı altında qeyd edək. Sıra yazaq 1, 2, 3, 4 və bu kimi sıralaya bilərik biz bunu istədiyimiz qədər. Ardından bütün blok xanaların hamısını cədvələ sala bilərik biz. Aha, artıq cədvəlimiz hazırlanmış hesab olunur. Biz bura istədiyimiz bir formada adı filan qeyd edə bilərik. Yəni bunlar artıq məlum məsələlərdir bildiyiniz kimi. Bizə verilən sual, məsələn biz burada scroll down etdikdə, yəni səhifəni aşağı indirdikdə bütün səhifə olduğu kimi aşağı düşə gördüyünüz kimi. Lakin bizdən tələb olunur ki, sıra, ad, soyad bu sətir yerində qalsın, yəni bu tərpənməsin. Bundan ötürü nə tələb olunur? Biz gördüyünüz kimi bu 3-cü sırada yerləşir. Biz 3-cü sıradan aşağıdakı da birlikdə daxil olmaqla ilk 4 sıranı burada seçirik. Burada view menüsünün əmrinə daxil oluruq. Window əmri gördüyünüz kimi. Burada freeze panes var. Yəni dondurmaq əmri. Burada biz freeze panes eləyərək birinci sıranı edirik. Və artıq həmin sıranı dondurmuş hesab olunur. Budur artıq biz aşağı indiririk. Digər sətirlər düşür. Yəni adlar düşür. Sıra isə olduğu kimi yerində qalır. Bu əmri imtina etmək üçün bir daha üstünə gəlirik və unfreeze panes etdikdə bu artıq əmri biz əmrdən imtina etmiş sayılır. Bundan başqa burada digər əmrlər də var. Məsəl üçün, freeze top row dedikdə sadəcə olaraq ilk birinci sətir yerində qalır, yəni top ilk sırada olan. Bunu da imtina etmək üçün yenə unfreeze pane eləyirik və var freeze first column. Bu isə artıq A, ilk sütunu, yəni biz sağa çəksək bu formada, onda görərik ki, ilk sütun yerində qalır, digər sütunlar isə hərəkətə gəlir. Və ən əsas məsələ burada, əgər biz eyni zamanda həm sütunu, həm də sətri dondurmaq istəyirsə, o zaman sadəcə olaraq üstündə saxladığımız xanada, məsəl üçün 4D xanasından solda və yuxarıda yerləşənlərdə olacaq. Freeze panes etdikdə artıq gördüyünüz kimi yuxarı sıra dondu və sol tərəfdəki bizim sıramız donmağa başladı. Ümid edirəm, bu dəstə də sizə lazımınca yardımcı olmağa çalışdıq və buna ümid edirəm, nail ola bildik. Hər hansı bir sualınız olarsa, çəkinmədən forum.orası saytına daxil olaraq siz də lazım müvafiq mövzuda öz sualınızı yerləşdirə bilərsiniz. Gələn dərsdə görüşmək ümidi ilə deyirəm. Sağ olun.